Prezident İlham Əliyevin martın 13-də Parisdə Fransa Şirkətlər Hərəkatının Biznes Şurasının üzvləri ilə görüşü olub. Fransa Şirkətlər Hərəkatının vitse-prezidenti Marie-Ange Debon belə tədbirlərin Azərbaycanla Fransa şirkətləri arasında əlaqələrin inkişafında mühüm rol oynadığını bildirdi. O, bu görüşdə onlarla şirkətin nümayəndələrinin təmsil olunduğunu vurguladı. Tədbirin səmərəli keçəcəyinə əminliyini ifadə etdi. Prezident İlham Əliyev yenidən MEDEF-də olmaqdan məmnunluğunu ifadə etdi. Bunun iqtisadi əlaqələrimizə töhfə verdiyini bildirdi. İndiyədək bir çox layihələrin uğurla həyata keçirildiyini deyən dövlətimizin başçısı bu əməkdaşlıq çərçivəsində Azərbaycan iqtisadiyyatına xeyli investisiyaların yatırıldığını diqqətə çatdırdı. Prezident İlham Əliyev vurguladı ki, Fransız şirkətləri Azərbaycanla əməkdaşlıqda maraqlıdır. Bu, ondan irəli gəlir ki, Azərbaycanda sərmayə yatırmaq üçün əlverişli biznes mühiti var. Fransız şirkətlərinin Azərbaycanla əlaqələrinin coğrafiyasının geniş olduğunu deyən dövlətimizin başçısı, bir neçə il əvvəl kosmik ailənin üzvü olan ölkəmizin bu nailiyyətinin Fransa şirkətləri ilə əməkdaşlıq sayəsində mümkün olduğunu bildirdi. Kənd təsərrüfatı sayəsində də Fransız şirkətləri ilə yaxşı əməkdaşlığın olduğunu deyən Prezident İlham Əliyev, Bakıda Fransız liseyinin və universitetinin fəaliyyət göstərdiyini, ölkələrimiz arasında təhsil sahəsində də əlaqələrin uğurla inkişaf etdiyini diqqətə çatdırdı. Son illərdə ölkəmizdə dərin uğurlu iqtisadi islahatların aparıldığını bildirən dövlətimizin başçısı, neftdən asılılığın azaldılması, iqtisadiyyatın digər sektorlarının inkişafı ilə bağlı tədbirlərin görüldüyünü qeyd etdi. Azərbaycanın inkişaf etmiş ölkələrin təcrübəsindən istifadə etdiyini, iqtisadiyyatın bütün sahələrində bu strategiyanın tətbiq olunduğunu deyən Prezident İlham Əliyev çıxışında Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinə də toxundu. Münaqişə nəticəsində 1 milyondan çox azərbaycanlının qaçqın və məcburi köçkünə çevrildiyini bildirdi. Bu kateqoriyadan olan insanların həyat şəraitinin yaxşılaşdırılması ilə bağlı ölkəmizdə iri miqyaslı layihələrin icra edildiyini deyən dövlətimizin başçısı münaqişə nəticəsində Dağlıq Qarabağdan başqa ətraf 7 rayonun da işğal olunduğunu diqqətə çatdırdı. Prezident İlham Əliyev bütün bunlara baxmayaraq ölkəmizin inkişaf etdiyini, Davos Dünya İqtisadi Forumunun Azərbaycan iqtisadiyyatının rəqabət qabiliyyətinə görə 37-ci yerdə qərarlaşdığını bildirdi. Hazırda iqtisadiyyatımıza investisiya axınının davam etdiyini deyən Prezident İlham Əliyev Fransız şirkətlərini ölkəmizlə əməkdaşlığa dəvət etdi və bunun üçün bir çox sahələrin olduğunu diqqətə çatdırdı. Cənub Qaz Dəhlizi layihəsinin əhəmiyyətindən də danışan dövlətimizin başçısı Avropada həyata keçirilən bu ən böyük investisiya layihəsinin reallaşmasında Azərbaycanın lider rola malik olduğunu bildirdi. Azərbaycan prezidenti bu layihənin istehlakçılar üçün yeni qaz mənbəyi olduğunu vurğuladı. Prezident İlham Əliyev Azərbaycanla Asiya arasında körpü rolunu oynayan Azərbaycanın yüklərin daşınmasında da mühüm mövqelərə malik olduğunu dedi. Bu məsələdə Azərbaycan İran-Rusiya üçtərəfli formatının əhəmiyyətindən danışdı. Bakıda dəniz limanının tikildiyini bildirdi. Bizim Fransa ilə əlaqələrimiz mühüm əhəmiyyət kəsb edir deyə Prezident İlham Əliyev Fransa prezidentləri Nicolas Sarkozy'nin və François Hollande'ın Bakıda səfərdə olduqlarını, biznes əlaqələrinin ikitərəfli münasibətlərimizdə mühüm əhəmiyyət daşıdığını vurğuladı. Görüşdə dəmir yolu, qlobal nəqliyyat layihələri, metro tikintisi, rabitə texnologiyaları, kosmik sənaye, hava nəqliyyatı, energetika, neft-qaz sənayesi, maliyyə, bank sistemi, şəhər infrastrukturu layihələri, kənd təsərrüfatı, irriqasiya sistemi, turizm, mehmanxana sənayesi, bərpa olunan enerji və digər sahələrdə Azərbaycanla çox uğurlu əməkdaşlığın həyata keçirildiyi bildirildi və bu sahələrdə əlaqələrin inkişafına dair interaktiv fikir mübadiləsi aparıldı. Prezident İlham Əliyev bu sahələrdə əməkdaşlığın perspektivləri ilə bağlı suallara ətraflı cavab verdi. Sonda Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti ilə Thales Air Systems SA şirkəti arasında anlaşma memorandumu imzalandı.